SMS icazə sistemi yenidən bərpa olundu. 2020-ci il 14 dekabr saat 00-dan 2021-ci il 18 yanvar saat 00-a dək Bakı, Sumqayıt, Gəncə, Mingəçevir, Şirvan şəhərlərinin və Abşeron rayonunun ərazisində eləcə də Lənkəran, Masallı, Cəlləbad, Şəki, Zaqatala, Quba, Xaçmaz, Yevlax, Bərdə, Biləsuvar və İsmaili rayon mərkəzlərində kənd və qəsəbələr istisna olmaqla bütün digər şəxslərin yaşayış yerini və olduğu yeri tərk etmələrinə SMS icazə sistemi və ya Azərbaycan Respublikası Daxili İşlər Nazirliyinin növbətçi hissələri idarə etmə xidmətinin 102 xidməti zəng mərkəzi vasitəsilə icazə verilir. Azxəbər.com xəbər verir ki, SMS icazə sistemi aşağıdakı hallarda tətbiq edilir. Ərzaq və digər gündəlik tələbat mallarının və dərman vasitələrinin alınması, ərzaq mağazalarından, supermarketlərdən, bazar və aptekdən, dövlət xidmətlərinin, bank, post və fəaliyyətinin davam etdirilməsinə icazə verilən iş və xidmət sahələrində göstərilən digər xidmətlərdən istifadə edilməsi zərurəti, həmçinin açıq havada vaxtın keçirilməsi ilə əlaqədar yaşayış yerini və olduğu yeri tərk etmək üçün icazə 3 saat müddətinə gündə bir dəfə verilir. Dövlət xidmətlərindən istifadə edilməsi zərurəti ilə əlaqədar yaşayış yerini və olduğu yeri tərk edən şəxslər üçün geri qayıtma müddəti müvafiq dövlət qurumu tərəfindən verilən arayışla müəyyən edilir. Yaxın qohumunun dəfnində iştirakla əlaqədar yaşayış yerini və olduğu yeri tərk etmək üçün isə hər bir şəxs Azərbaycan Respublikası Daxili İşlər Nazirliyinin növbətçi hissələri İdarə etmə xidmətinin 102 xidməti zəng mərkəzi vasitəsilə icazə almalıdır.